Xəbər verdiyimiz kimi 14 oktyabrda Türkiyənin Bartın vilayətində daş kömür mədənində partlayış baş verib. Yeniavaz.com xəbər verir ki, hadisə baş verəndən fasiləsiz olaraq axtarış xilas etmə işləri davam etdirilir. Türkiyənin Səhiyyə Naziri Fahrettin Kozanın verdiyi məlumata görə, indiyə də 58 işçi xilas edilib, partlayış nəticəsində həyatını itirənlərin sayı isə 40 nəfərə çatıb. Oktyabrın 15-də Türkiyə vaxtı ilə saat 06:00-a olan məlumata görə, mədəndə daha 15 işçinin qaldığı ehtimal edilir. Qeyd edək ki, partlayış baş verən vaxt mədəndə 110 işçi olub ki, onların da 49-u riski bölgələrdə yerləşib. Partlayışla bağlı cinayət işi açılıb, tədqiqat aparılır.